Mənasız yoxdur su. Mənim uşaqlarım yandırır. Avdadacından çükərin də yoxdur yeməyə. Vəcib mən ölürəm. Kəbutla səslənsə deyəcəm. 3-4 dənə yaxşı ağıdlayan xala lazımdır ki, Nehrəmlilərin gününü otur bağlasın. Onsuz da susuzluqdan ağlar günə qalan kəndlənə eşitən yoxdur. 2-ci qrup əlil Babək rayonunun Nehrəm kənd sakini Rəzayev Yaqub dot deyir. Beş övladının acından, susuzluqdan əziyyət çəkdiyini bildirən fermerin əkin sahələri susuzluqdan məhf olub. Nehrəmdə isə su məmurların, pulluların sahəsinə verilir. Can kası, burada da bəxtin gətirmədi. Səsləndirilən iddialarına bağlı bütün maraqlı tərəfləri işıqlandırmağa hazırıq. Mən Rəzev Yaqub babaşın nəğrəm kəndindənəm. Həsən vaxtiyan. Beş uşaq valideyniyəm. 2-ci qrup alıram. Beş uşağım var. Ailədə 7 nəfərim. Mənim 220 manat pensiya alıram. Onda kredit də bağlamışam. Bu gördüyünüz bu ərazi bunlar mənim bostanımdır. Ben şu da bu günü altında ha çaba bulubdu. Sizin bu tane adınız. Fark mallım. Ne vakit edelim? Bir gün bakit edelim kabiliyetine. Bakıda olur. Bir gün edelim şakıda olur. Bir gün edelim arkasını çevirip gidip bağlayıp hapsını gidip. Bana su lazımdır su. Benim uşaqlarım yanır. Avda acından çükeleğim de yok yemeğe. Acından ölürüm. Üç defadır bu martın beşinde çükeleğim. Üç defadır bu yerlere açıram, açıram, açıram. Su yoxdur. Xahiş edirəm dövlət qurumları. Hara baxırsız? Mənnə bir maraqlanın. Mənə bir yaraşdırın. Gör mən kiməm? Nəyəm? Nəişəm məskulum?